Tovuz rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində qanunsuz olaraq odlu silah əldə edib saxlamaqda şübhəli bilinən rayon sakini Nuru Tağıyev saxlanılaraq rayon polis şöbəsinə gətirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə şöbədə şübhəli şəxsin üzərindən bir ədəd atəşə yararlı İqıl markalı tapança pulemyot, bir ədəd həmin silaha aid daraq və 3 ədəd 9 mm-lik patron aşkar edilərək götürülüb. Təxminən 10-15 gün bundan qabaq Tovuz rayon qəbristanlığında qara paketdə silahı oxşar bir əşya tapdım. Onu götürdüm, apardım, evdə saxladım. Sonra üzərimdə götürdüm, çıxdım ki, görüm bunu kimdən sorsun, bu nədir? Nə silahıdır, nə cürdür, nə cür işləyir? Həmin vaxtı da polis əməkdaşları gəldi, məni gətirdilər Tovuz rayon şöbəsinə. Aşkar edilən maddi sübutlar müvafiq ekspertizaya təqdim edilib. Faktla bağlı araşdırmalar davam etdirilir.